Expo 2021 Dubai Beynəlxalq sərgisində Azərbaycan Turizm Həftəsi başlayıb. Həftə çərçivəsində Milli Pavilyonda müxtəlif tədbirlər keçiriləcək. Həmçinin qonaqlar milli mətbəximizin təmlarını dadaraq Azərbaycanın turizm imkanları ilə də tanış olacaqlar. Dubai'de təşkil olunan beynəlxalq sərgidə Azərbaycan da təmsil olunur. Sərgi çərçivəsində Azərbaycan Turizm Həftəsinə start verilib. Heydər Əliyev Mərkəzinin təşkilatçılığı ilə keçirilən həftədə Azərbaycanın Milli Pavilyonunda müxtəlif tədbirlər reallaşacaq. İlk olaraq Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən Azərbaycanın agro və qastroturizm imkanları təqdim olunub. Biz insanları Azərbaycan pavilyonunda keçirilən tədbirlərdə iştirak etməyə dəvət edirik. Burada Azərbaycan təamları dadılması üçün imkan yaradılıb. Həmçinin B2B təqdimatlar keçirilir. Növbəti Azərbaycan həftəsi noyabr ayında keçiriləcək. Ümumilikdə bu həftə turizm və səyahətə həsr olunub. Bütün ölkələr bir yerə toplanaraq bu həftəni qeyd edirlər. Bu gözəl Azərbaycan pavilyonundan Azərbaycanı və onun çoxsaylı turizm imkanlarını təbliğ etmək üçün istifadə edəcəyik. Tədbirdə həmçinin Slow Food beynəlxalq layihəsinin dad gəmisi adlandırılan milli turizm məhsulunun təqdimatı da keçirilib. Layihə Azərbaycanın agro-gastroturizm potensialını özündə birləşdirən Avropa İttifaqının maliyyə dəstəyi ilə ərsəyə gəlib. Həmin məhsulun çox dəyərli elementlərindən olan Azərbaycanın dünyanın dadlar gəmisi siyahısında 31 dənə qeydiyyatdan keçmiş biomüxtəlif nümunəsinin hazırlanmış özümüzün ilk milli dadlar gəmisi menyumuzu təqdim elədik. Bu menyu vasitəsilə biz biomüxtəlif nümunələrimizi insanların, turistlərin mətbəxlərinə daxil edə bildik və onların Azərbaycanın yabanı, dağlarda bitən icma tərəfindən istehsal olunan bu nümunələri haqqında fikirlərini öyrənə bildik və əlbəttə ki, Azərbaycanın turizm potensialına bir daha baxa bildik. Turizm həftəsi çərçivəsində Azərbaycanın müxtəlif turizm istiqamətləri üzrə təqdimatlar keçiriləcək. Orxan Qasımlı, Lalə Məmmədova, ASTV Xəbər.